Bu gün Nəsimi rayon məhkəməsində hakim Azər Tağıyevin sədrliyi ilə baş tutan prosesdə Bakı Ağır Cinayətlər Məhkəməsinin qarşısında yanvarın 15-də saxlanılan 5 nəfər haqqında qərar çıxarılıb. Nəsimi rayon məhkəməsinin hakimi Azər Tağıyevin hökmünə əsasən Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləri İnzibati Xətalar Məcəlləsinin 535.1 polisin qanuni tələbinə tabi olmamaq maddəsi ilə təqsirli biliniblər. AXCB Gənclər Komitəsinin sədri Emin Səlimov və Nicat Abdullahzadən hər biri haqda 20 sutka inzibati həbs, Emin Maniyev, Nicat Nizamov, Şəmistan Həziyev barəsində isə 200 manat cərimə hökmü çıxarılıb. Qeyd edək ki, AXCB üzvləri Bakı Ağır Cinayətlər Məhkəməsinə hazırda həbsdə olan və məhkəmələrə davam edən digər 5 partiyadaşının məhkəmə iclasında iştirak etmək üçün getmişdilər.